ən çox deyəsə, yəni temperatur sabit qalmalı, o da o zaman B variantında olan qrafikdir. Sonra 13 nömrəli sual. Eyni uzunluqlu naqillərdən cəryan axdığı zaman ətrafında maqnit sahəsi yaradıblar. Hansı naqilin yaratdığı maqnit sahəsi düzgün göstərilmişdir? E, sağ əl qaydasına görə baxırıq. Deməli, K üçün baxsaq, biz bu şəkildə baxırıq da, yəni Məsələn, cəryan belə axırsa, baş barmaq cəryanı göstərir, dörd barmağın hərəkət istiqaməti induksiya. Bu şəkildə olanda, deməli dörd barmaq sağdan daxil olub, soldan çıxır. Düzdürmü belə göz? Yəni induksiya xətləri bu şəkildə, bax burdan daxil olub digər tərəfdən çıxır. Bax belə bir vəziyyət olmalıdır. E, A-ya baxırıq ki, A bunun e, belə deyək, tərsi formasındadır. A-nın tərsi olmalıdır. Anın tərsi bax burdan daxil olurlar. Baxırsan burdan daxil olub digər tərəfdən bizə doğru gəlirlər. O zaman B doğru cavabdır. 14 nömrəli sual. Şəkildəki N və P cisimlərini üfüqi istiqamətdə hərəkətə başladan qüvvələrin ən kiçik qiymətləri bir-birinə bərabərdir. Buna əsasən N cismi ilə səth arasındakı sürtünmə əmsalının P cismi ilə səth arasındakı sürtünmə əmsalına olan nisbətini tapın. Deməli burada disimləri hərəkətə gətirən qüvvələrin ən kiçik qiyməti deyir. Cismə hərəkətə gətirən qüvvənin ən kiçik qiyməti sürtünmə qüvvəsi qədər olmalı. Yəni minimum o qüvvə deyilir ki, sürtünmə qüvvəsi qədər olmalı. O zaman n cisminə təsir edən sürtünmə qüvvəsi də F-dir. P-yə təsir edən sürtünmə qüvvəsi də F-dir. Sürtünmə qüvvəsinin düsturu nə idi? μn, yəni n-in yerinə mc yazanda μmc. O zaman p n üçün yazsaq Sürtünmə qüvvəsi F bərabər mü 2m e, j. E, P üçün yazsaq F bərabər mü mj-yə. Bunun sürtünmə əmsalı müm, bu da müp-dir. İndi bunların nisbətini tap, bunları bir-birinə bərabərləşdirək. mün 2mj bərabərdir müp mj-yə. mj-lər getdi. O zaman buradan mün-in müqənnətli nisbəti nə olur? 1/2. Cavab olur B variantı. 15 nömrəli sual. Düz xətti yolda 5 kq kütləli cisim 50 N qüvvənin təsiri ilə 10 metr yer dəyişmə edirsə, güvələrin əvəzində etdiyi iş <coughs> neçə cə olar? Cisminlə səth arasında sürtünmə əmsalı 0.2. Bu cismə təsir edən bir də sürtünmə qüvvəsi var. Bir də o sürtünmə qüvvəsini tapsaq mu mj-dan nə olur? 0.2 vurulsun 5 vurulsun j10. Bu da elə 10 N. Deməli bu cismə 10 N sürtünmə qüvvəsi təsir edir, 50 N da dartı. O zaman təsir edən əvəzlayıcı qüvvə nə olur? Bunların fərqi olacaq. 50 - 10-dan əvəzlayıcı qüvvə olur 40 N. Görülən iş F vurulsun S. Əvəzlayıcı qüvvə 40 N və 10 metr yer dəyişməyidir. Demək ki, görülən iş 400 J olacaq. Cavab olur D variantı. Sonra 16 nömrəli sual. Şəhər